bizim birçok vətənpərvərlik mövzusunda mahnılar oxuyan müğənnilərimiz var. Lakin onlardan belə deyək, qələbə günü biz bir neçəsinə zəng elədik, tələb elədik ki, xahiş elədik ki, Azərbaycanın işğaldan azad olunmuş ərazilərində bu Azərbaycanın 20% torpağını işğal edən əsgərlərimiz üçün konsert proqramı versinlər. Bəzi bəhanələrlə ya yayıldılar, ya da ki açıq aşkar maddiyyat tələb edənlər. Ancaq kişi qeyrətli qadın müğənnimiz Aygün Ağayeva nəinki gəlməyə, hətta əsgərlərə öz vəsaiti hesabına yardım etməyə belə razılıq verdi. Aygün xanım, sizi bu günə qədər etdiyiniz əməllərə görə bu günə qədər buyurun zəhmət olmasın. Bu günə qədər şəhid ailələrinin yanında görmüşsünüz. Bir neçəsinin, 3000 şəhidimiz var, düzdür, çatdırmasanız da qazilərimizin yanında görmüşük sizi. Haqqın, ədalətin yanında görmüşük sizi. Onun üçün də özümüzə borc bildik ki, İctimai Birliyimiz adından sizi fəxri fərmanla təltif edirik. Buyurun. Qarşınızda danışmaq çox çətindir, həyəcanlandı mənim üçün. Və Ceyhun bəy, sizi də İctimai Birliyimizin yerindən təbrik edirik. Uğur olsun. Yəni, bildiyiniz kimi artıq sosial şəbəkələr yeni yarandığına görə, yəni çox insanlar ola bilər ki, yeni elə bilirlər ki, mən orduya dəstək oluram. Amma şükürlər olsun ki, 15 ildir mən ordumun yanındayam. Hər zamanda yanlar olmağa hazıram. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə şəfa versin. Allah ordumuzu var eləsin, mən Azərbaycanımla, vətənimlə fəxr edirəm həqiqətən də. Hər zaman onların yanılmağa arzıram. Hətta burada onu da qeyd edərdim ki, Günay xanım bilir. Günay xanım, canım mənim, istəyərdim səni də dəvət edim yanıma. Günay xanım bilir ki, mənim bir arzum var. İnşallah Allah qismət eləsə. Yaxın bir zamanda canım Günay bilir, inşallah şəhid balalar üçün və qazilərimizin balaları üçün mən dinimi çox sevirəm, müsəlman dinini çox sevirəm. Ona görə də bütün şəhid balalarımıza və qazilərimizin balalarının müsəlman olmağında vasitəçi olmaq istəyirəm. Təşəkkür edirik. Həsin Azərbaycan qanununa xas olan bir dərəcədir. Allah razı olsun. Çox sağ olun. Var bu müəllimlər də çox olur. Qeyrətli olun. Can, Allah rəhmət eləsin. Allah səbir versin. Allah sizə qoyun. Burada Zeybat qalın. Yaxşı, Şəkil. Şəkil. Yaxşı. Şəkil çəkə bilərsən, hə, nə olmur? Şəkil, hə.